Sosial şəbəkələrdə ağlayan körpəni qucağına götürərək sakitləşdirən Bakubas sürücüsünün görüntüləri yayılıb. Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayevin bildirdiyinə görə, görüntülər fevralın 2-si Bakubas MMC-nin müvəqqəti istismarında olan 13 nömrəli maşrut xətti üzrə avtobusda çəkilib. Avtobus dayanacaqda olan vaxt sürücü Oktay Novruzov körpənin dayanmadan ağladığını görüb və valideynlərinin icazəsi ilə onu sakitləşdirmək üçün qucağına alıb. Yolda nəqliyyat vasitələrinin hərəkətində sıxılğın olduğunu nəzərə alaraq sürücü qısa müddət ərzində körpəni sakitləşdirərək valideynlərinə verib. Körpəyə həssas yanaşması sürücünün 6 övladının olmasından irəli gəlir. Müntəzəm marşrut xətti üzrə avtobus sürücüsünün təlimatına aid bir hal olmasına baxmayaraq, sürücünün xidməti vəzifəsini yerinə yetirərkən göstərdiyi nümunəvi hərəkət təqdirə layiqdir, deyə Mayıs Ağayev əlavə edib. Ağayevin sözlərinə görə 6 ildir ki, sözügedən MMC-də sürücü kimi fəaliyyət göstərən Novruzov işinə daim peşəkar yanaşması ilə fərqlənib. O, 2017-ci ildə epilepsiya keçirən sərnişinə ilk tibbi yardım göstərərək onun həyatını xilas edib. Xidmətdə fərqləndiyinə görə Bakı Nəqliyyat Agentliyi rəhbərliyi tərəfindən mükafatlandırılıb. Altısını saxlamışlar, ne altısını yapalım. Gir, gir. Sen deme.